Herkese salam. Bugün ev üsulu İskəndər hazırladım. Blendera çəkilmiş ət, soğanın suyunu, duz, istiot və biraz da qatıq əlavə edib tək kütlə halına gələnə qədər qarışdırırıq. Əti hissələrə ayırıb 2 yağlı kağız arasında oxlovla yayırıq. Əti çox götürməyin ki, kağızın arasından daşmasın. Videoda göstərildiyi kimi büküb soba listinə qoyuruq. Yanına biber və pomidor da əlavə edib öncədən isinmiş 200-250 dərəcəli sobada bişiririk. Çörəyi kiçik hissələrə ayırıb tavada biraz qızardırıq. Tam suxarı kimi etməyə ehtiyac yoxdur. Biraz qızarsa yetərlidir. Üzərinə əlavə etmək üçün tomat pastası və suyu biraz qarışdırıb ocaqda bişirib sos hazırlayırıq. Ət və tərəvəzlərimiz bişdikdən sonra pomidor və biberlərimizi, yarpaq kimi bişən ətimizi qablara ayırırıq. Servis edərkən ilk öncə qızartdığımız çörəyi, üzərinə tomat sosu, hazırladığımız əti, biraz daha tomat sosu, biberi, pomidoru və qatığı əlavə edib süfrəyə verə bilərsiniz. Zövqə görə üzərinə dağ olmuş yağ da əlavə etmək olar. Hazırlayacaq hər kəsə indidən nuş olsun. Məni izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.